Salam hörmətli izləyicilərimiz və dəyərli kanal istifadəçiləri. Bugünkü mövzumuz ədəbiyyat dərsindən, ədəbiyyat fənnindən Mirzə Cəlal Paşayevin həyatı və yaradıcılığı mövzusudur. Mirzə Cəlal Paşayevin həyatına nəzər saldıqda o 1908-ci ildə Cənubi Azərbaycanın Əndəbil kəndində dünyaya göz açır və kiçik yaşlarından Gəncəyə köçmək məcburiyyətində qalır. İlk təhsilini Gəncə şəhərində alır. Uşaqlıq illəri, gənclik illəri Gəncə şəhərində keçir. Qətran Təbrizi ilə oxşar cəhət olaraq götürsək, Qətran Təbrizi də həm Cənubi Azərbaycanda, həm Gəncə şəhərində yaşamışdı. Bundan başqa Gəncədə ədəbi mühitə qoşulur, ədəbi mühitlə yaxından tanış olur və bu onun gələcək yaradıcılığında onun həyatı üçün müsbət bir təsir göstərir. Gəncə şəhərində orta məktəbi bitirəndən sonra Gəncə Pedaqoji Texnikumuna qəbul olur, yəni müəllimlik texnikumuna qəbul olur və buranı bitirir. Bitirəndən sonra həm Gəncənin özündə, həm Gədəbəy rayonunun bəzi məktəblərində müəllimlik fəaliyyətində məşğul olur, yəni pedaqoji fəaliyyətdə məşğul olur. Bundan sonra 1930 və 32-ci illər ərzində Kazan şəhərinə gedir və Kazan Şərq Pedaqoji İnstitutunun Ədəbiyyat fakültəsinə qəbul olur. Burada təhsilini davam etdirir və Bakıya qayıdır. Bakıda Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutunun aspiranturasında təhsil alır və burada həm ədəbi mühitlə tanış olur, ədəbi mühitdə fəaliyyət göstərir, özü yeni əsərlər ərsəyə gətirir, həm də mətbuat fəaliyyətində məşğul olur, yəni mətbuatda müəyyən məqalələrlə çıxış edirdi. Sonuncu iş yeri olaraq Azərbaycan Dövlət Universitetini seçir. Burada işləməyə başlayır müəllim kimi və 33-cü ildən ömrünün sonuna qədər həyatını Azərbaycan Dövlət Universiteti ilə bağlayır. 1978-ci ildə isə Bakıda vəfat edir. Yaradıcılığın ilkin mərhələsində yaradıcılığına keçək. Mirzə Cəlal Paşayev daha çox hekayələri və romanları ilə məşhurdur, üzr istəyirəm. Bundan başqa povestləri də var. Kiçik hekayənin əsas yaradıcılarındandır. Burada diqqət yetirməli olan məqamımız var. Bu nədən ibarətdir? Cəlil Məmmədquluzadə kiçik hekayənin böyük ustadı idi. Mirzə Cəlal Paşayev isə kiçik hekayənin əsas yaradıcılarından sayılırdı. Yəni bu iki anlayış fərqli anlayışlardır və testlərimizdə qabağımıza çıxarkən kiçik hekayənin əsas yaradıcısı Mirzə Cəlal Paşayev olur. Ancaq kiçik hekayənin böyük ustadı isə Cəlil Məmmədquluzadə götürülür. Bundan başqa bədii, elmi və publisistik yaradıcılıqla məşğul olur və həmin dövrdə yazdığı romanları yeni roman səciyyəli olur və müasir dünya görüşünü əks etdirir. Yaradıcılığının ilkin mərhələsində bayaq da qeyd etmişdik ki, daha çox publisistika, elmi fəaliyyət, bədii fəaliyyətlə məşğul olsa da, daha çox bədii sahədə uğur qazanır. Yəni romanları olsun, povestləri olsun, hekayələri olsun daha da onu şöhrətləndirir və bədii nəsrin yaradıcılarından hesab olunur. Bundan əlavə Molla Nəsrəddin ədəbi jurnalının ənənələrinə sadiq qaldığı da göstərilir. Bu cür özüm bölmüşəm kitabları, əsərləri və elmi yaradıcılığı var. İki kitabı bizə məlumdur və dərsliklərdə qarşımıza çıxır. 1945-ci ildə nəşr olunan Həyat Hekayələri adlı kitabı və ondan 10 il sonra 1955-ci ildə isə Sadə Hekayələr adlı kitabı nəşr olunur. Deməli, neçə kitab oldu? İki kitab var. 1945 və 1955-ci illərdə yazılmışdı. Əsərlərinə gəldikdə isə hekayələri və romanları var. Hekayələrinin əsasını nə təşkil edirdi? Sadəlik, təbiilik Mirzə Cəlal Paşayevin hekayələrin əsasını təşkil edirdi. Bunlar hansı hekayələr idi? Həkim Cinayətov, Bostan Oğrusu, Badam Ağacları və Təzə Toyun Nəzakət Qaydaları. Həmin bu dörd hekayədə nədən bəhs olunur? Sadəlikdən, təbiilikdən bəhs olunurdu. Yəni, biz onu oxuyarkən onun sadə və təbii olduğunu başa düşə bilirik. Romanlarına gəldikdə isə Mirzə Cəlal Paşayevin 5 romanını biz əhatəli formada mənimsəməliyik. Bunlardan birincisi Dirilən Adam romanıdır.
Dirilən Adam romanı 1934-cü ildə yazılmışdı. Bu roman tale romanı səciyyəsi daşıyır və baş qəhrəmanı Qədirdir. Romanda Qədirin keşməkeşlərlə dolu həyatından bəhs olunsa da, Qədir ictimai mühitin girdabından çıxmaq üçün cəhd göstərir. Ancaq özünə dayaq tapa bilmir. Yəni, ictimai mühitin girdabından çıxmağa cəhd göstərən birinin cəmiyyətdə dayaq tapa bilməməsindən bəhs olunur. Bu, hansı qəhrəmanımızdır? Qədir obrazı idi. Sualımız var. Verilən fikirlər hansı əsərə aiddir? 1934-cü ildə yazılıb, əsas qəhrəmanın timsalında Azərbaycan insanının tale romanıdır. Yolumuz Hayanadır, Açıq kitab, Namərd gülləsi, Dirilən adam və Bahar. Təbii ki, Dirilən adam romanında Qədirdən bəhs olunur və onun tale romanı olmasından bəhs olunur. Yəni, tale romanı səciyyəsi daşıyırdı. Növbəti romanımız Bir Gəncin Manifesti romanıdır. Bir Gəncin Manifesti romanı 1938-ci ildə yazılır. Müəllifin realizmi əks etdirən bədii əsəridir və burada təkcə ədəbiyyatımızda yeni dövrün manifesti kimi qiymətləndirilir. Burada müxtəlif insan surətləri vardır ki, onlardan biri də Bahar surəti idi. Bahar surəti Ədib Baharın timsalında mürəkkəb ictimai siyasi şəraitdə olan yoxsulluqdan, haqsızlıqdan danışmışdı. Baharın faciəsinin səbəblərini açmaq üçün burada bir çox psixoloji xidmətlər var ki, bunlar nədən ibarətdir? Bahar bildiyimiz kimi kənddə yaşayır. Kənddə nə qədər qara gün çəksə də onu qiymətləndirən olmur və qardaşımı tapacağam ümidi ilə şəhərə üst tutur. Şəhər mühiti də bunu qəbul etmir Baharı. Burada Məşədi Abbas kimi insanlar qəddarlığı və zalımlığı ilə Baharı ölümünə sürükləyirlər. Burada təkcə Məşədi Abbasdır mı günahkar? Xeyr. Ona biganə qalan insanlar, yəni qarlı gecədə bildiyimiz kimi Bahar bir köməksiz quş kimi çırpınır və buna heç kəs diqqət göstərmir. Və diqqət göstərməyənlər, laqeydlik göstərənlər daha doğrusu, biganəlik göstərənlər təkcə Bahara qarşı deyil, ümumən insanlığa qarşı yönəlmiş bir ədalətsizlik var. İctimai bəla kimi də bu Mirzəlal Paşayev tərəfindən təqdim edilmişdi. Bahar obrazı əsərdə kasıblığın və ədalətsizliyin faciəsi kimi ümumiləşdirilir. Əsərdə müəllif əksər hallarda baş qəhrəmanlarının surətlərinin müdafiəsinə də qalxır. Bu təkcə bütövlükdə Baharın faciəsi manifesti deyildi. Bütövlükdə insanlığın faciəsi, insanlığın manifesti kimi canlandırılmışdı. Növbəti sualımız var. Mirzəlalın əsərlərindən ibarət məntiqi ardıcıllığı tamamlayırıq. Yolumuz Hayanadır roman janrında yazılıb. Dirilən Adam roman janrında yazılıb. Bizə Mirzəlal Paşayevin yazdığı və roman janrında olan bir əsər lazımdır ki, bu da Bir Gəncin Manifesti romanıdır. Digərləri isə Həkim Cinayətov, Badam Ağacları, Bostan Oğrusu və Təzə Toyun Nəzakət Qaydaları. Bunlar hekayələrdir, yəni fərqli janrda yazılıblar. Növbəti əsərimiz Yolumuz Hayanadır əsərdir. Yolumuz Hayanadır əsəri roman janrında yazılıb. 1957-ci ildə qələmə alınmışdı. Bu romanda əsasən tarixliklə müasirlik üzvü əlaqədə verilir, yəni vəhdət təşkil edirdi. Burada dahi Azərbaycan şairimiz olan Mirzə Ələkbər Sabirin həyatı, gərgin yaradıcılıq yolu öz əksini geniş sürətdə tapır. Və Yolumuz Hayanadır romanında yazısı təkcə Mirzə Ələkbər Sabirin deyil, Molla Nəsrəddin jurnalının ənənlərinə sadiq qaldığını da göstərmiş olur. Deməli, Yolumuz Hayanadır romanı neçənci ildə yazılır? 1957, tarixliklə müasirlik burada vəhdət təşkil edir və üzvü əlaqədə verilir. Mirzə Ələkbər Sabirin həyatı olsun, gərgin yaradıcılıq yolu öz əksini tapır və Molla Nəsrəddin jurnalının ənənlərinə sadiq qaldığını bu əsərlə göstərmişdi. Növbəti əsərimiz Yaşıdlarım əsərdir ki,
Bu da roman janrında yazılıb, 1946-cı ildə yazılmışdı və roman tərcümeyi hal xarakteri daşıyır. Nə deməkdir? Yəni roman avtobioqrafik səciyyədədir. Yəni Mir Cəlal Paşayev özü öz obrazını sanki bu əsərdə canlandırmışdı. Əsərin baş qəhrəmanı qocaman yazıçı olan Kərimzadədir. Yəni Kərimzadə Mir Cəlal Paşayevin prototipi, yəni pro obrazıdır. Əsərdə diqqət mərkəzində duran ondan ibarətdir ki, milli ziyalılıq problemi diqqət mərkəzindədir. Hansı romandır? Bu Yaşıllarım romanıdır. Və kitabımızda geniş formada verilən növbəti romanımız var. Bu Açıq Kitab romanıdır. Açıq Kitab romanı deməli hansı dövrdə yazılmışdı? Biz ilk öncə buna nəzər salırıq ki, 1941-ci ildə yazılır və 1900 bildiyimiz kimi müharibə dövrünə təsadüf etdiyinə görə çap olunmur və nəhayət 1944-cü ildə çap olunur. Əsərin janrı romandır və mövzusu keçən əsrin neçənci əsri olur? 19-cu əsrin 30-cu illərində cəmiyyətimizdə gedən mürəkkəb proseslərdən bəhs olunurdu. Bundan başqa əsərin ideyasına gəldikdə isə Kərim Gəldiyevin simasında Elmalın Dağdan və Verdiyev kimi ikiyüzlü riyasət düşkünləri sərt tənqid edilirdi. Yəni bunlar mənfi qəhrəmanlar idi Kərim Gəldiyev və Verdiyev. Çünki biri Elmalını dağıtmağa çalışırdı, digəri isə ikiyüzlü riyasət düşkünü idi və bunlar da əsərdə sərt tənqid olunurdu. Təhlilinə gəldikdə isə bu cür təhlil edə bilərik ki, Açıq Kitab romanı müasir mövzudə yazılan ilk romandır və satirik romandır. Cəmiyyətdə saflığın, düzlüyün bərqərar olması əsasən qırmızı xətt kimi keçir. Yəni, cəmiyyətimizdə saflıq olsun, düzlük, həqiqət bərqərar olmalıdır. Bu, Mir Cəlal Paşayev tərəfindən önə sürülən və qırmızı xətt kimi keçən zəruriliyidir. Ölkədə gedən müəyyən proseslər, müasir dünya görüşlü, yeniliyə can atan gənclərlə yanaşı, digər şər böhtanla məşğul olan evlər yıxan, el malını dağıdan insanlar da vardı ki, həmin bu insanlar artırdı və bu da sənətkarı narahat edirdi. Buna görə də ədib həmin dövrdə Sovet cəmiyyətində gedən müəyyən proseslər var ki, onlar yaxından izləyirdi. Və izlədiyinə görə həyat həqiqətlərinə sadiq qalır və bunları həm müsbət cəhətləri aşılayırdı, həm bununla bağlı mənfi meyilləri də satirik dillə ifşa edirdi. Bayaq qeyd etdim, satirik romandır. Ona görə ki, bunları satirik cəhətdən yanaşırdı və satirik dillə ifşa edib onları tənqid edirdi. Bundan əlavə baş qəhrəmanlarımız da var. Müasir gəncliyi təmsil edirdi Vahid, Rübabə və onların tələbə yoldaşları idi. Vahid əsərimizin baş qəhrəmanıdır. Saf mənəviyyatlı bir gəncdir, istedadlıdır. Ali təhsil alır və bitirir ali təhsilini. Yeniliyə can atır. Qrup yaratmaq arzusu ilə yaşayan bir gəncdir. İnkişafa mani olan müəyyən insanlar var ki, onlarla şəxsi intiqam aparmır, yəni şəxsi intiqam almaq hissindən uzaqdadır. Kimisə ayaqlayaraq irəli getmək istəmir, mənsəbə çatmaq istəmir Vahid və öz şəxsi mənafiyini güdmür, qrup yaratmağa yönəlir və cəmiyyətə fayda verən əməllər sərgiləməyə çalışır. Və mübarizədə isə əzimkarlığı ilə həmin ona qarşı olan ikiyüzlü insanlara sərt zərbə vurur. Romanda Vahidin dostları vardı ki, bunlar Vahidin əməl dostları hesab olunur. Muxtardır, Rübabədir, bunlar Vahidə dəstək olurlar, hətta Vahidi görməyəndə narahat olurlar, yəni o universitetdən qovularkən. Bundan başqa, bunlar müsbət surətlərimiz idi. Bundan başqa şəxsi mənafiyini hər şeydən üstün tutanlar, Gəldiyevçiliklə mübarizədə digər obrazlar da var ki, onlar Vahid, Rübabə, Muxtar kimi surətlərlə yanaşı dururdu, yəni müsbət surətlər idi. Mühəndisimiz var idi burada bizim Vəzirbəyli, Arıcı Sadıq kişi və Tarzan Səttərzadə. Bunlar da yadda qalan obrazlarını yaratmışdır ki, bunlar da gənclərə dəstək olan obrazlar idi.
Açıq kitabda bayaq qeyd etdiyimiz kimi satirik romandır, ancaq burada təkcə tənqid, ifşa, satira deyil, lirik motivlər, lirik epizodlara da geniş müəyyən qədər yer verilmişdi. Əsərin dili sadədir, təbiidir və real həyatla ən əsası bağlıdır ki, biz onu sevə-sevə oxuyuruq və yaddaşlarımızda qalır. Yazıçı burada hətta nitqin fərdiləşməsinə də xüsusi fikir verir. Çünki ümumən hər hansı bir obraz danışarkən onun nitqində fərdilik hiss olunmayanda quru gəlir əsər bizə. Ancaq burada məsələn Gəldiyevin nitqində işlənən müəyyən varvarizmlər olsun. Bunlar onun mənəviyyatsızlığını göstərir təbii ki, amma yenə də onun nitqini fərdiləşdirirdi. Məsələn, əzməsən əziləcəksən, ayaqlamasan ayaqlanacaqsan, mənsəb cəhənnəmin təkində olsa enməyi bacar kimi sözləri var ki, bununla da o öz mənəviyyatsızlığını açıb göstərirdi. Bundan əlavə, yazısının niyyəti nədən ibarət idi? Hadisələrin cərəyan etdiyi dövrdə cəmiyyətdə özünü qabarıq göstərən mənfiliklər olsun, eybəcərliklər olsun, ziddiyyətlər olsun, bunların iç üzünü açıb göstərmək və saf mənəviyyatlı, sağlam düşüncəli insanların qələbəsinə inam hissini ifadə etməkdən ibarət idi. Və bunu bacarır da Emir Cəlal Paşayev əsərində. Roman hadisələrin cəmiyyətdə özünün qabarıq göstərən ziddiyyətlərini, eybəcərliklərini açıb göstərir və qələbəsi ilə yekunlaşır. Sualımız var. Açıq kitab romanındakı Vahid obrazını səciyyələndirən əlamətləri, cəhətləri seçək. 1. Mənəvi dünyasının təsvirinə əsərdə geniş yer verilir, düzgündür. Gəldiyevlə prinsipial şəxsi mübarizə aparır, səhvdir. Müasir gəncliyi təmsil edən ali təhsilli gəncdir, düzgündür. Layihədə qalib gəlmir, ancaq əsəri qalib gəlir. Özünü yeni həyatın qurucusu kimi görür. Deməli, düzgün cavablarımız olur. Mənəvi dünyasının təsvirinə geniş yer verilir və müasir gəncliyi təmsil edən ali təhsilli gəncdir. Layihədə qalib gəlir. Bu səhv cavabdır. Özünü yeni həyatın qurucusu kimi görürdü, təbii ki. Və bu qədər və mən məsləhət edərdim ki, inşallah gələn dəfədən bu cür yox, lövhə qarşısında özüm izah edəcəm. Mirzəli Paşayevdən sonrakı mövzulara sadəcə olaraq vaxt problemi cəhətdən mən bu cür, yəni kanalımızda dərslərimiz geri qalmasın deyə bu cür yayımladım dərsimizi. Ancaq kitabdan oxumaq istəsəz, yəni hansı kitab məsləhət görərdim. Dövlət İmtahan Mərkəzinin yeni nəşr etdiyi, hardasa bir həftə 10 gün ərzində nəşr etdiyi ədəbiyyat vəsaiti var ki, burada həm dərs vəsaiti, yanında isə müəyyən qədər testləri var. Orada açıq kitab əsərinin qısa məzmunu verilib və təhlilindən də verilib. Təhlil mən verdiyimdən geniş deyil, biraz yığcamdır. Və Emir Cəlal Paşayevin müraciət etdiyi ədəbi növlər olsun, lirik, epik və iki növdə yazmışdı. Epik növdən daha çox danışılır. Bayaq qeyd etdiyim Dirilən Adam, Bir Gəncin Manifesti, Açıq Kitab, Yaşıdlarım, Yolumu Sayanadır bu kimi romanları, hekayələri Həkim Cinayətov, Bostan Oğrusu, bayaq qeyd etdiyim Təzə Toyun Nəzakət Qaydaları, Badam Ağacları və povestini də əlavə ediblər ora. Bura mən yazmamışam, unutmuşam. Dağlar Dilə Gəldi adlı povesti də burada keçir. Elmi yaradıcılığına gəldikdə isə Mirzəcəlal Paşayevin elmi yaradıcılığından bizə məlum olan Füzuli haqqında yazmışdı. Füzuli sənətkarlığı monoqrafiyasını dərc etdirir və bildiyimiz kimi Məhəmməd Füzuli orta dövr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsidir və orta əsrlər Azərbaycan poeziyası üçün mühüm mənbə hesab olunurdu Füzuli sənətkarlığı monoqrafiyası. Bundan başqa bildiyimiz kimi Azərbaycanda müəyyən sənətkarlarımız, yəni orta dövr olsun, qədim dövr olsun, özündən sonra ədəbi məktəb yaratmışdı. Bunlar da Azərbaycanda Ədəbi Məktəblər adlı monoqrafiyanı
Mirzə Alapaşayev nəşr etdirib yazıb və maarifçi realizm olsun, tənqidi realizm olsun, digər romantizm, ədəbi cərəyanının elmi nəzəri məsələləri burada tədqiq edilmiş və yazılmışdı. Məktəblərdə dərslik kimi istifadə edilən bir dərsliyimiz var ki, ədəbiyyatşünaslığın əsasları və bu 20-ci əsr Azərbaycan ədəbiyyatı əsərləridir ki, hər iki əsər hazırda ali məktəblərimizdə dərslik kimi istifadə olunur. Bu Mirzə Alapaşayevin bədii yaradıcılığı deyil, publisist yaradıcılığıdır. Hər dörd əsəri Füzuli sənətkarlığı, Azərbaycanda ədəbi məktəblər, ədəbiyyatşünaslığın əsasları və 20-ci əsr Azərbaycan ədəbiyyatı deməli əsərləridir. Dərsimiz bu qədər. İnşallah çalışdığım qədər testini də paylaşacağam, amma söz vermirəm nəyə görə? Çünki vaxt problemim var, amma çalışdığım qədər tezliklə mövzular daha çox olacaq və lövhə qarşısında özüm geniş izah da verəcəm müəyyən mövzularımıza. Sadəcə olaraq bəzi dinləyicilərimiz və izləyicilərimiz belə başa düşər ki, hə, kompüter qabağını qoyub oxumağa nə var ki? Xeyr elə deyil. Sadəcə olaraq kanalımızda dərslərimiz ləngiməsin deyə mən məcbur oldum bu cür çəkdim ki, yəni ekran da boş qalmasın. Yəni ekranı qara verib mən danışsam da yenə inandırıcı olmayacaq. Videomuzu beğendiyse kanalımıza abone olursunuz. Şerh bölmesinde isteklerinizi, tekliflerinizi yazabilirsiniz. Təhqirə yol vermeden tabii ki herkese uğurlar arzu ederim.